2020-ci ilin iyul ayında bir çox Tovuz döyüşlərində hərbçilərimiz şəhid olan vaxtı, eyni zamanda cənab generalımız Polad Həşimov şəhid olan vaxtı, onların ikisi mənə çox ağır təsir elədi və mən o an qərar verdim ki, könüllü olaraq səfərbərlik üzrə qeydiyyatdan keçim və mən də müharibə olarsa cəbhəyə yollanım, torpaqlarımızın geri qaytarılmasında mənim də bir vətəndaş olaraq payım olsun. Və elə də oldu, mən könüllü olaraq qeydiyyatdan keçdim və sentyabrın 27-ci müharibə başladı. Sentyabrın 28-ci mənə çağırış gəldi və sentyabrın 29-cu mən müharibəyə, cəbhəyə yollandım. Həmin dönəmdə mən Zirvə Liseyində, Xırdalan şəhərində yerləşən Zirvə Liseyində Azərbaycan dili ədəbiyyat müəllimi işləyirdim və mənə çağırış gəldi. Mən müəllimlərimlə, iş yoldaşlarla, müəllim yoldaşlarla, şagirdlərlə sağollaşıb, halallaşıb. Elə oldu ki, cəbhəyə yola düşdüm və onlarla gülə-gülə sağollaşdım, müəllim yoldaşlarımla gülə-gülə sağollaşdım, halallaşdım. Artıq cəbhəyə yola düşdük. Sentyabr 29-u biz getdik ön xəttə. Orada bizə artıq müəyyən bölmələrə bölündük. Qısa müddət ərzində təlimlərdə iştirak etdik. Təlimlərdə iştirak etdikdən sonra artıq bizim istiqamətlər bəlli oldu. Mən əvvəlcə cəbhədə Barambart meşəsi deyilən yerdə orada mövqeydə yerləşdik və oradan artıq döyüşlərə qatılmışdıq. Sonra bizə əmr gəldi, biz Suqovşan Talış istiqamətində getdik və orada bizim bölgümüzdə 1-ci eşalon müdafiə, mühafizə hissələrinə bölünmüşdük biz. Orada cəbhədə ilk alınan torpaqlarda, ilk alınan postlara biz yerləşirdik, oranın mühafizəsini təşkil edirdik. Çətin anlardan biri 8 noyabr Şuşanın işğaldan azad olunması günü idi ki, düşmən bunu özünə bağışlamırdı və düşmən gözləmədiyi anda artıq bizim qüdrətli ordumuz düşmənin ənsəsinə enmişdi və Şuşa alınan gün artilleriya, güclü artilleriya hücumu oldu. Demək olar ki, dayanmadan da 6 saatə yaxın güclü artilleriya atışları olurdu ki, həm minamyotdan, həm toplardan, iri çaplı silahlardan və o an mən düşünürdüm ki, bugün bizim son günümüzdür. Çünki yəni, mərmi çox yaxınımıza düşürdü və biz özümüzü güclə mühafizə edirdik. Təbii ki, köydə Allah bizi yəni, qoruyurdu. Və elə oldu ki, bizə həmin gün yeni bir mövqeyə yerləşmək komandası gəlmişdi və biz elə bir ərazi idi ki, biz oranı tək-tək keçməliydik. Çünki düşmən açıq aydın oranı görürdü. Biz oranı tək-tək keçirdik ki, yəni heç olmasa yoldaşlarımızdan şəhid olan olsun, yəni çoxlu olmasın da bir nəfər şəhid olsun. Və oranı deyək ki, bir yoldaşımız keçirdi, artıq belə deyim də, güvənli yerə çıxanda digər yoldaşımız gedib oranı qət edirdi. Yəni o anda demək olar ki, yəni ölümlə qalım arasında yəni bir demək olar ki, o saniyələr olardı. Və biz həmin o çətin deyək ki, tapşırığı yerinə yetirib, deyilən yerə yerləşib, oranın mühafizəsini təşkil edirdik. Və təbii ki, düşmən nə qədər cəhd eləsə, düşmən belə deyim, nə qədər güclü hazırlaşsa, bizim ordumuzun qüdrəti, bizim ordumuzun əzmi, bizim döyüşçülərimizin orada yüksək ruhu düşmənə qalib gəlməyimizə səbəb oldu. Və düşmən hətta bizim gücümüzü, bizim deyək ki, döyüşə olan həvəsimizi görüb, bəzən öz komandirlərini belə atıb qaçırdılar. Yəni, bizim, belə deyək də, biz ölümün üstünə gedirdik, onlar ölümdən qaçırdılar, belə bir durum var idi. Ona görə də, həqiqətən də mən orada öz yoldaşlarımızda da özüm daxil görürdüm ki, yəni demək olar ki, bütün bölmələrimizdə, yəni döyüş ruhu çox yüksək idi. Yəni, sanki biz 30 ildir yəni, bu anı gözləyirik. İndi orada elə əskərlər vardı, 25 yaş vardı, 24 yaşı vardı, heç yəni Qarabağı görməyən, yəni əskərlər var idi, amma onlar Qarabağ sevdası ilə, onlar deyək ki, torpaqlarımızın geri qaytarılması sevdası ilə hamımız komandirlərdən əmr gözləyirdi ki, yeni deyək ki, təyinat nöqtəsinə ya hücum olsun, ya oranı deyək ki, biz yəni gedək ilk ayaq basan bizlər olaq. Müharibədə olduğumuz müddətdə elə yoldaşlar var idi ki, ailəli idi, balaca qızı və ya oğlu, övladı var idi və onlardan çox darıxırdı, hətta demək olar ki, yəni, o övladlardan ötürü burnun ucu göynəyirdi. Onların şəkili daşıyırdı üstündə. Hər gecə misalsın deyək ki, baxıb yatırdı və yaxud da ki, mən görən övladımı görə biləcəmmi
düşüncəsi ilə yatırdı. Mən özüm müharibədə olduğum müddətdə dua kitabım var idi. Evdə anamla ayrılanda dua kitabım vermişdi ki, bunu hər gün oxuyarsan. Mən də onu hər gün oxuyurdum və onu bu cibimə yerləşdirirdim, ürəyimin başına saxlayırdım ki, yəni ən azından o mənə güvən hissi verirdi ki, yəni ölsəm də şəhid olmuş olaram. Həm də yəni o mənəvi bir güc verirdi insana. Orada mən müharibədə olduğum müddətdə yəni ailəli deyildim, subaydım. Mən biraz belə deyim də, nə qədər olmasa rahat idim, amma övladı olan yoldaşlar vardı ki, övladlarının üçün çox darıxırdı. Hətta bəzən deyək ki, ailə ilə evladı ilə danışanda yəni gözləri yaşarırdı ki, yəni övladı orada ata, yəni nə vaxt qayıdacaqsan, nə vaxt gələcəksən deyəndə, yəni o həmin an o uşaqlar yəni orada deyə bilmirdi ki, mən nə vaxt qayıdacağam, çünki yəni biz bilmirdik ki, yəni sağ qalacağıq yoxsa belə deyim, şəhid olacağıq. Biz şükür ki, sağ salamat o təyinat nöqtəsinə çatdıq və artıq oradan düşmənə zərbələr endirdik. Bir müəllim olaraq, bir vətəndaş olaraq, yəni qürur hissi keçirirəm ki, torpaqlarımızın geri qaytarılmasında mənim də payım var. Şagirdlərimə indi dərslərdə də rahat-rahat deyək ki, vətənin müdafiəsində, torpaqlarımızın geri qaytarılması haqqında, vətənpərvərlik ruhunda yəni rahat danışa bilirəm və onları da gələcək deyək ki, nəsillərimizi artıq o ruhda tərbiyə edirəm, o ruhda böyüdürəm və hiss edirəm ki, şagirdlərim də mənimlə qürur duyur.